Sxemdə verilən tavaların hərəkəti nəticəsində aşağıdakılardan biri baş vermir. Sxemdə verilən təbii hadisə iki litosfer tavalarının toqquşması, yəni biri materik tipli, digəri isə okean tipli tavalarının toqquşması baş vermişdir. Bu zaman məlumdur ki, burada A variantı sakit okeanın sahəsi kiçilir. Doğrudan da sakit okeanın litosfer tavası Avrasiya tavasının altına gömülür. Nəhayət onun sahəsi kiçilir. Bu doğru cavabdır. Testin tələbinə görə götürülmür. Marian çökəkliyi yaranmışdır. Məlum məsələdir ki, iki müxtəlif tavaların toqquşması nəticəsində dərin novlar yaranır. Marian novu da bu cür novlardan olduğundan doğru fikir ifadə olduğu üçün testin tələbinə uyğun deyil. C. Kuril adaları yaranmışdır. İki müxtəlif tipli tavaların toqquşması nəticəsində qövsvari adalar yarandığı üçün Kuril adaları da bu kateqoriyalı ada olduğu üçün C variantında doğru ifadə olduğu üçün testin tələbinə uyğun gəlmir. Ant-Kardiler dağ sistemi formalaşmışdır. Bu, yuxarıda verilən sxemdə baş verən hadisəyə uyğun fikir olduğu üçün testin tələbinə uyğun gəlmir. Y variantı, Atlantik okeanın sahəsi böyüyür. Bu hadisə baş verərkən Atlantik okeanın sahəsi böyümür. Ümumiyyətlə, bu sxemin Atlantik okeanın sahəsinin böyüməsinə və kiçilməsinə aidiyyəti olmadığına görə yanlış cavab Y variantıdır. Əslində, Atlantik okean litosfer tavalarının ayrılması nəticəsində sahəsi böyüyən okeandır. Yəni, cavan okeanlar sırasına daxil edilir.